Bismillahirrahmanirrahim. Şer'i musafirin beşinci şerti seferin haram sefer olmamasıdır. Yani eğer sefer haram sefer olarsa bu zaman şəxs şer'i musafir hesab olunmayacaq. Eğer musafirin seferi haram sefer olarsa, ister seferin özü haram olsun, məsələn, ərin icazəsi olmadan bir qadının, bir xanımın sefer etməsi kimi və yaxud da valideynin narazı olduğu bir halda övladın o narazılığa rəğmən valideynə əziyyət verərək səfər etməsi kimi. İstərsə də səfərin özü haram olmasa belə, səfərdən məqsədin haram əməl olsun. Məsələn, bir insanı haqsız yerə qətlə yetirməkdən ötürü səfər eləmək kimi və yaxud da zalıma kömək etmək və yaxud da hər hansısa bir oğurluq dalınca getmək ya riba alışverişindən ötürü səfərə getmək kimi olsun, hər iki halda şəri müsafir sayılmır və namazları tam qılmalıdır. Əgər səfərdən məqsəd yalnız günah etmək olsa, şübhəsiz ki, namazları tam qılmalı və orucularında tutmalıdır. Amma bu səfərdən məqsəd həm günah, həm də ibadət olarsa, bu təqdirdə məsələnin müxtəlif tərəfləri var. Məsələn, əgər müsafir səfərdəki məqsədi həm riba almaqdır, həm də digər halal işləri görməkdir. Məsələn, hər hansısa bir idarə işlərinin ardınca getməkdir. İdarə işlərini həll edilməməsi nəzərdə tutularsa, yəni, əgər idarə işlərinin həll edilməməsinə yəqini olsa, yenə də riba almaq üçün getməlidirsə, bu halda günah onun müstəqil hədəfi olduğu üçün namazları tamdır. Və yaxud əgər məqsədi günah olsa, beləcə də halal məqsədi əsas hədəfi olmasa, yəni iki dənə iş var səfərdə, biri günahdır, biri isə günah deyil. Əgər bu şəxsin hədəfi, məqsədi günah olarsa, o zaman bunun səfəri haram səfərdir və namazları tamdır. Məsələn, bir müsafir məqsədi budur ki, gedib hansısa bir günahsız şəxsi qətlə yetirsin. Amma səfər əsnasında hər hansısa bir ziyarətgaha gedib bir ziyarət eləmək qəsdə olmuş olsa da belə, bu şəxsin namazları tamdır. Çünki bu şəxsin əsas hədəfi günahsız bir şəxsi qətlə yetirməkdir. Yəni, bu şəxsin səfərdəki əsas hədəfi haram səfərdir. Yəni, əsas hədəfi hər hansısa bir günah işi yerinə yetirməkdir. Ondan ötürü bu şəxs şəri müsafir hesab olunmur. Amma bir şəxsin, bir müsafirin səfərə getməkdə məqsədi haram əməl olmasa, lakin səfər əsnasında hər hansısa bir haram işin baş verəcəyinə yəqini varsa, bu halda şəri müsafir hesab olunur. Məsələn, müsafir öz işi üçün səfər edir. Hər hansısa bir işdən ötürü səfərə çıxır və bilir ki, adəti üzrə elə vətəndə olduğu kimi səfərdə də yolda da qeybət eləyəcək və yaxud da yalan danışacaq və yaxud da digər günah işlərlə məşğul olacaq. Bu halda bunun səfər etməkdən məqsədi bu günah işlər olmadığı üçün onun namazları qəsirdir və oruc tuta bilməz. Həmçinin əgər bir şəxs zalımın zülmünə kömək məqsədi ilə onunla səfərə çıxsa və yaxud da bu şəxsin məqsədi zalımın zülmünə kömək məqsədi deyil, amma onun yanında olması, onun yanında görsənməsi, onunla həmsəfər olması həmin zalımın gücünün çoxalmasına səbəb olarsa, bu şəri müsafir hesab edilmir. Gərək namazlarını tam qılsın və orucunu da
tutsun. Vessalamu aleykum ve rahmetullah.